Salam, Azərbaycan Silahlı Qüvvələri Ermənistanın fevralın 12-sində törətdiyi təxribata qətiyyətli cavab verdi. Elə real intervyuda da bu barədə danışacağıq. Qonağım ehtiyatlı olan polkovnik Cəlil Xəlilovdur. Cəlil müəllim, xoş gördük. Olun, Təbii ki, Azərbaycan-Ermənistan şərti sərhədində baş verən ə, təxribat hadisəsindən ə, siz də məlumatlısınız və öncə mən soruşmaq istəyərdim ki, hazırki şəraitdə Ermənistan niyə ə, hərbi təhribatları davam etdirir. Təbii ki, bu sualı çox insanlarımızı maraqlandırır, maraqlandırır ona görə ki, yəqin ki bu 20-ci ildə 44 gün müharibədən Ermənistan nəticə çıxartmayıb və həftəlik 23 saat ərzində keçirilən antiterror əməliyyatından da nəticə çıxartmayıb və beynəlxalq təşkilatlar da bu günləri yalan məlumatlarla məlumatlandırır. Güya onlara qarşı təhlükələr var. Xarici dövlətlərdən silah, sursat əldə edərək sərhəddə təqrəq atlar törədirlər. Onlar elə təkşə zəngilan istiqamətində yox, ə, bu həmin gün elə ə, tovuz istiqamətində də ə, sərhədçilərə atəş açıblar, orduda xidmət edən zabitlərə atəş açıblar. Düzdür, ə, cavablandırıblar bunu. Bizim bayaqları siz də qeyd elədiniz. Sərhədçiləri, ə, sərhədçilər cavablandırıblar və həmin məntəqələri darmadağın ediblər. Amma e, sülh ərəfəsində sülhə imza atmaq ərəfəsində delimitasiya demarkasiya hərəkətləri həyata keçirmək əvəzinə sərhəddə belə bir təxribat əməllərinə əl atması e, bir də onun sübut edir ki, Ermənistan sülhə hazırlaşmır, müharibəyə hazırlaşır və haladarlar da ona dəstək verirlər. Xarici ölkələrdən bilirsiniz ki, Fransadan, Hindistandan bunlar silah-sursat əldə etmək e, e, möhkəm ordularını möhkəmləndirmək istəyirlər, amma düşünmürlər ki, Azərbaycan güclü ordiyə malikdir, güclü texniki imkanlara malikdir və yüksəkliklər hamısı Azərbaycan ordusunun əlindədir. Sərhəddə nə baş verirsə, hansı təxribatlar olar, əl atacaqsa, onlar Azərbaycan sərhədçilərinə məlum olur. Baxmayaraq ki, xarici ölkələrdən bu günləri havadarları olaraq e, necə deyim, köməkçilər göndərirlər. E, lar göndərirlər və yoxsa ki müşahidəçilər göndərirlər qrupa müşahidəçilər. Amma o müşahidəçilərin gözü önündə onlar təxribata əl atırlar, provokasiyalar sərhədə yaradırlar. Dünya ictimaiyyətini çaşdırmağa çalışırlar ki, vot Azərbaycan bizə hücum eləmək istəyir, Azərbaycan bizim torpaqlarımızı əldə etmək istəyir və yoxsa ki bizə hansısa rayonları götürmək istəyir, kəndləri götürmək istəyir. Amma hələ ki Azərbaycanın kəndləri onların nəzarətindədir bəzi kəndləri bunları qaytarmaq həvəsinə sülhə hazırlaşmaq həvəsinə insanları görün nəyə hazırlayır ordusunu görün nəyə hazırlayır xarici ölkələrdən hansı yardımlar əldə etmək üçün münaqişəni qızışdırmaq müharibəyə hazırlıq işləri aparmaq və provokasiyaların bir daha beynəlxalq təşkilatları, xarici dövlətləri inandırmağa çalışır ki, onlardan yardımlar alsınlar, oradan köməkliyiklər alsınlar ki, bunlar təzyiqlərə məruzdurlar. Amma Azərbaycan Respublikasının prezidenti bilirsiniz ki, dəfələrlə sülh təklifləri verib, sülhə ıı, razı olduqlarını bildiriblər, imza atmağa hazır olduqlarını bildiriblər. Bunun üçün komissiya yaradıblar, komissiyalar yaradılıb, bu komissiya işləməlidir, sərhəddə məsələləri həll etməlidir, ortaya çıxan məsələləri həll etməlidilər və eyni zamanda da bu görüşlər təşkil olunmalıdır, ə, sülh müqaviləsi imzalanmalıdır. Bu erməni xalqı üçün çox vacib məsələlərdən biridir. Amma Ermənistanı bu məsələlərə, təxribatlara ə, yönəldən hava darları var. Amma hava darları bu günləri Ermənistana iqtisadi təzyiqlər eləməlidilər, siyasi təzyiqlər eləməlidilər, diplomatik təzyiqlər eləməlidilər. Bəli, amma onlara silah yardımlar göstərirlər ki, müharibəni qızışdırmağa çalışırlar. Amma bunlar isə bu günləri necə deyim, binokl diplomatiyasından istifadə etməyə çalışırlar. Nə Sərhəddə görürsüz bu təxribatları görürlər amma yenə də bunu büroya vermirlər. Bu barədə ə e, obyektiv e, beynəlxalq təşkilatlara, xarici dövlətlərə məlumatlar vermirlər. Məslər olsun ki, amma e, inanıllardakı inanmalıdılar ki, bu günləri e, Ermənistan ilə malıdılar ki, Azərbaycan bunların hər bir təxribatının qarşısını almağa qadir bir ölkədir, qadir bir ordiya malikdir, imkanlı bir ordiya malikdir ki, o onların qarşısı alınsın və bir-beş onun bütün təhrifatların cavabı veriləcək. Necə bu günləri siz gördüz, sərhədçilər həmin e, necə deyim, təhrifatlara reaksiya verdilər və onların həmin ərazidə qafanın istiqamətində yerləşən o e, sərhəd məntəqələrini darmadağın etdilər. Hətta bizim bir e, sərhədçimiz yaralanıb. Bəli, biz sərhədçimiz yaralanıb. Və bəli. ona e, snayperdən səf etmə. Bəli, snayperdən atəş açdı. Və hətta belə bir məlumat verildi ki ə, açılan o snayperdən açılan atəş, yəni o, o xarici ölkələrdə istehsal olunur. Bəli, həmişə bu barədə danışdırılınıb. Bəlkə də elə xarici vətəndaş o ermənlərə kömək məqsədi ilə gələnlər də o atəş açırlar və vaxtda erməni ermənli əskərləri, ə, zabitləri özləri hazırlanmış zabitlərdir. Bunlar mir sul şəraitində xidmət aparan əskəri atəş açmaq nə deməkdir? Heç bir provokasiya, heç bir necə deyim, təhlükə olmadan o sərhəddinə və haqqında əskərinə, zabitinə, Azərbaycan ərazisinə, Azərbaycan ərazisində xidmət edənlərin sərhədiyə atəş açmaq nə deməkdir? Bu birbaşa da ə, müharibiyə, provokasiyadır və bununla da ə, sərhəddə, ə, Qafqazda ə, sülhə yox, müharibiyə revaş, yəni ə, necə deyim, yaratmaq məqsədi güdür. Müharibə hazırlığı işləri. E, Cəlil müəllim, bu o, hərbi təxribatları ə, davam etdirmək

ə etdirilməsi ilə Ermənistan ə, bölgədə ə, nə etmək istəyir? Qafqazda sülh emanəçilik yaratmaq, ə, sülhün müddətini uzatmaq və burada bunun maraqları var da, xarici dövlətlərin öz maraqları var, hansı ki, ona havadarlıq eləyirlər. Onlar orada özlərinə ə, yer axtarmaq, yer tutmaq, güyə ki, onlar ə, Ermənistanın təhlükəsizliyini təmin etmək üçün işlər görürlər. Ora silah-sursat və həftədəki əskər zabit göndərirlər. Generallar gönd darələr, müşahidələr aparırlar və bunu əsaslandırmağa çalışırlar. Əsaslandırma da belə provokasiyalarla öz əməllərinə haqq qazandırmağa çalışırlar, amma dünya iqtisaimatı bunu görür. Kim sülh istəyir, kim müharibə istəyir, kim münaqişə istəyir, Qafqazda bu təhlükə yaratmaq istəyir. Yəni sülhə qarşı addımlar hansı ölkələr və hansı havaadarlar olaraq kömək edir, bunu da görürlər. Amma bu günləri dadarlar o Ermənistanı təzyiq eləməlidilər ki, bu niyyətlərindən əl çəksinlər. Sülh imzasını da. Amma biz onlara dəstək verirlər. Dəstək təbii ki, hərbi dəstəyi biz bir neçə müddət bundan əvvəl də qeyd etmişik. Hətta konkret olaraq hansı hmm. ölkələrin hmm. silah satdığını da biz bilirik. Bəli, Və bu da bəli. Bəli, müasir silahları almağa cəhd etdirirlər. Təhribatların belə deyək dəstəklə dəstəklədiklərini göstərir. Təbii, bunu görürlər və bir daha e, nümayiş etdirmə, nümayiş edəndə mən e, qeyd etmək istəyirəm ki, Azərbaycan ordusu, Azərbaycanın sərhəd qoşunları da yüksək hazırlığa malikdir. Onların hər bir təxribatın qarşısı alınacaq. Elə həmin dəqiqə. Necə dünən onlara cavab, professional cavablar verildi və gələcəkdə də belə təxribatlar çox tez bir zamanda qarşısı alınacaq. Heç bir o havadarlarına ümid olmasınlar, heç bir xarici silah-sursata ümid olmasınlar. Onlar gördülər 44-cü müharibə dövründə 80%, 85% silah-sursatlarının ordusunda xidmət ediyən əskərləri itirdilər vobun nəticə çıxarmaq əvəzinə ki, insanların dəmir, öz xalqının edin. sosial rifahını yaxşılaşdırmaq əvəzinə öz xalqına dəbun sülhə hazırlamaq əvəzinə qonşuluq münasibətlərinin bərpasına cəhd göstərməyəvəzinə belə təxribatlarla bir daha bunlar necədir müzakirənin müddətini uzatmağa, təxribatlarla müharibəyə hazırlıq işləri aparmaqla aparmaq cəhdləri hələ də aradan qaldırılmayıb. Və o cümlədən bu günləri görürsüz ki, onlar eee Konstitusiyalarında dəyişiklik etmək qəvəsinə, qonşu dövlətlərə ərazi iddialarının olmamasını göstərmək, həm Türkiyə, həm Azərbaycan bu dəyişikliklər ərəfəsində belə təxribatlar törədillər, nəyə inanasan? Və bir də had da Azərbaycan isə dəfələrlə nümayiş etdirib ki, heç bir qonşu dövlətlərə ərazi iddiası yoxdur. Heç bir qonşu dövlətlərlə də normal qonşuluq münasibətlərini qoruyub saxlamaq əzmindədir. O cümlədən Ermənistanla da. Amma Ermənistanın hərbi siyasət rəhbərliyi bundan nəticə çıxartmalıdır. Tez bir zamanda ə, xalqını, dövlətini, ordusunu sülhə hazırlamalıdır. Doğru. Təşəkkür edirəm Cəlil müəllim. Belə xatırladım ki, Real intervyuda qonağım ehtiyatlı olan polkovnik Cəlil Xəllov idi.